Aprel ayının 16-sında saat 22:00 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadis Sərhəd Dəstəsinin Füzuli rayonunun Qazaqlar kəndi yaxınlığındakı Sərhəd Zastavasının xidməti ərazisində iki nəfər naməlum şəxsin İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində dövlət sərhədini pozması sərhəd naryadı tərəfindən aşkar olunub. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən verilən məlumata görə xidməti ərazi qapadılıb, İran sərhədçiləri hadisə haqqında məlumatlandırılıb. Sərhəd naryadı tərəfindən dayan əmri verilərək havaya xəbərdarlıq atəşi açılıb. Lakin sərhəd pozucuları əmrə tabi olmayıb. Ərazidən uzaqlaşmağa cəhd göstərən sərhəd pozucuları təqib edilərək saxlanılıblar. Saxlanılan şəxslərin İran vətəndaşları 1991-ci il təvəllüdlü Feyzi Yasir Nəriman və 1993-cü il təvəllüdlü Hüseynpur Seçad Həsan olmaları müəyyənləşdirilib. Hadisə yerinə baxış zamanı sərhəd pozucularının üzərindən 2 ədəd bağlamada 1159 ədəd həb və 78 ədəd Kostet Mikropolited V markalı aparata oxşar əşya aşkar olunaraq götürülüb. Keçirilən əməliyyat axtarış tədbirləri zamanı sərhəd pozucuları ilə əlbir olaraq dərman preparatlarını qarşılamaq məqsədi ilə əraziyə Opel markalı 99EY840 dövlət nömrə nişanlı avtomobillə gələn Füzuli rayon sakini 1987-ci il təvəllüdlü Elşən Nizamoğlu Hüseynov və Ağdaş rayon sakini 1994-cü il təvəllüdlü Ülvi Qismədoğlu Sadəddinov saxlanılıblar.